Almalı Şirkətlər Qrupunun prezidenti, Azərbaycanlı iş adamı xeyriyyəçi Mübariz Məhsimovun Aktual TV-yə geniş və olduqca aktual müsahibəsi. Bunu ilk və son dəfə deyəcəm. Bugünləcəm bunu heç yerdə demədim. Bəli. Mübariz Məhsimov və siyasət. Mülahizələrə qəti cavab. Hər kəs yerini bilməlidir. Hər iş adamından politikacı olmaz. Azərbaycan prezidenti haqqında. Yəni, prezident İlham Əliyev... Mən inanmıram ki, köpəklərin sözünə uysun. Ermənilərlə iş görən azərbaycanlılara münasibət. Bir azərbaycanlı əgər ermənilə iş görürsə, ermənilə bir stola oturursa, mənim üçün o azərbaycanlı da azərbaycanlıdır. Və Qarabağ haqqında düşüncələr. Bir əskərimizi şəhid veririksə, 100 dənə onlardan almalıyıq, 1000 dənə almalıyıq. Mübariz Məhsimov Aktual TV-yə jurnalist Fuad Abbasovun başına gətirilənlərdən burada bir jurnalisti tutsunlar, mən onu bir gün qoymaram burada, qalsın içəridə. Və Rusiyadakı diasporamız haqqında danışdı. Diaspora varsa, niyə ona sahib çıxmadı? Hacı Zeynalabdin Tağıyev o şəxs mənim idealımdır. Rusiyadan Türkiyəyə azərbaycanlıların mühacirət etməsinin səbəbləri Ayistə Telman, Sokar, rüşvətxor məmurlar və bir çox digər məsələlər Mübariz Məhsimovun geniş müsahibəsində. Və sonda, Mübariz Məhsimov kimləri yeni il ağacına bənzətdi? Avqustun 18-i saat 12:00-da Aktual TV-də.